ən çox da xanımların çəkdiyi ki, bizim ən çox anonslarımızda işləndi o selfie-lər zat məsələsi. Mən çox rica edirəm, elə qardaşlarımızdan da. İdmana gedirsən, yaxşı, səni alqışlayıram, çox sağ ol. Get. Bilirəm, onda idman eləyən də var, sırf Instagram üçün gedən də var. Əladır. Öz işidir, onun yerinə pulu biz ödəmirik ki. Xanımlar, bütün şəkillərin 90%-i... Amma rica eləyirəm, o qardaşlardan da, o xanımlardan da həyatın işin bilmək olmaz. Allah eləməmiş. Nəsə başıva gəldi. Zıb vurdu. Sabah sənin palatqandı. Ora nə şəkil vuracaqlar? Əzibillahi minə şeytanu rəcim. Əziz mərhum, mən... Balam, bu şəkili dəyişmək olar.